Azərbaycan Dağlı Qaraqabğdakı döyüşlərdə əsir düşən bütün hərbiçiləri Ermənistan tərəfinə təhvil verib. Atəşkəs elan edildikdən sonra qanunsuz olaraq Azərbaycan ərazisinə daxil olanlar və ərazimizdə cinayətlər törədənlər əsir hesab edilmir. Hərbi əsirlər. Buna Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Azərbaycanda səfərdə olan NATO-nun fəaliyyətdə olan sədri, İsveçin Xarici İşlər Naziri Ann Linde ilə görüşdən sonra keçirilən mətbuat konfransında dedi: Bu insanlar hərbi əməliyyatlar başa çatandan üç tərəfli bəyanat imzalanmasından xeyli sonra, daha dəqiq desək, 26 noyabr 2020-ci il tarixində Ermənistanın Şıraq vilayətindən ə, çağırılmış və həmin əraziyə yerləşdirilmiş hərbiçilərdir ki, onlar Azərbaycan ərazisində cinayətlər törətmiş, onlara nəticəsində Azərbaycan həm hərbiçiləri, həm mülki şəxsləri arasında ölənlər və yaralanan insanlar var. Və əmin insanlarla bağlı Azərbaycan da Azərbaycan qanunvericiliyinə uyğun olaraq istintaq əməliyyatları davam etdirilir. Ceyhun Bayramov qeyd etdi ki, mülki yığımlı Ermənilər qanunsuz olaraq tikinti materiallarının daşınması üçün nəzərdə tutulan nəqliyyat vasitələrində Azərbaycan ərazisinə girməyə çalışıblar. Gələcəkdə bunun təkrarlanması yol verilməzdir.